Deməli dostlar, bugün sizə Xırdalanda yeni bir mənzil seçip göstereyim. Mənzilimiz kredi şərti ilə satılır. Xırdalan şəhərində Kristal Abşeron bir yaşayış kompleksində yerləşir mənzil. Köhnə bazarla üzbəüz. Mənzil 16 mərtəbəli tam yaşayışlı binanın hündür birinci mərtəbəsində yerləşir. Xatırladım ki, birinci mərtəbədən əlavə binanın altında 2 mərtəbəli yeraltı dayanacağı var. 62 kvadrat metrdir sahəsi, orijinal 2 otaqlıdır. Mənzil gördüyünüz kimi tam təmirlidir, təmirdən sonra yaşayış olmayıb. Kombisi, aman tualetin aksesuarları quraşdırılıb. İlkin ödəniş 28 min manatdır, 15 il 540 manatdan, 10 il 660 manatdan ödəmə şərti ilə satılır. Qazı, su, işığı daimidir, sənəd qupçadır. Burada yerləşir yataq otağı. Yataq otağı da genişdir, işıqlıdır. Kompleksdə hər bir şərait mövcuddur. 24 saat mühafizə xidməti, kamera nəzarət xidməti. Burada yerləşir samzil. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Sağ olun, salamat qalın.